Sonra Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Hər vaxtınız xeyir olsun, hörmətli və dəyərli izləyiciləriniz. Xəbərləri təqdim edirik. Əvvəlcə anonslarımız var, izləyək. Prezident İlham Əliyev Böyük Britaniya və Şimali İrlandiyanın kralı 3-cü Charles-a məktub ünvanladı. Böyük qayıdışın davamı olan Ağalı kəndindən reportaj. Bu dağıntılar da, işğal da artıq tarixdir. Ayıviyəsi. Atababa yurtlarına dönən sakinlər əkin işlərinə başladı. Əsas buraxılışımızda ağalıların məişət şəraitindən xəbər tutacaqsınız. Ermənistanın sərhəddə törətdiyi məqsədli təxribatlar dayanmaq bilmir. Azərbaycan ordusunun mövqeləri atəşə tutuldu. Vətən müharibəsində şəhid olan qəhrəmanlara həsr edilən Qardaş Ailə adlı layihəyə start verildi. Məktəbli formaları ilə bağlı heç bir məcburiyyət yoxdur. Belə olduğu halda, niyə hələ də forma ilə bağlı istiham yaşanır? Biz də qınaqdan məcburuq alaq da kimlənsə geri qalmayaq, ayrı naraq. Düyünə düşən forma məsələsini kim həll etməlidir? 6815 nəfər təhsil tələbə kreditindən faydalana biləcək. Birinci kurs tələbələrinin ilk semestrdə standart təhsil tələbə krediti almaları üçün yeni bal həddi müəyyən edilib. Bəs maraqlıdır, kimlər hansı şərtlərlə kredit ala bilər? Təfərrüatları ASTV Xəbərdə. Milli ədəbiyyatımızda tarixi roman janrının parlaq nümayəndələrindən olan Yusif Vəzir Çəmənzəminli. Mən bu möcüzəli şəhərdə dünyaya gəldim. Yusif Vəzir Çəmənzəminli həyatımın 20-li adlı günləliyində doğulduğu Şuşanı məhz bu cür təsvir edirdi. ASTV Xəbər komandası görkəmli ədibin varisləri ilə Şuşaya yollandı. Həqiqətən qürur hiss edirəm ki, biz yenidən Şuşadayıq. Babamın Yusif Vəzir Çəmənzəminlinin doğulduğu həyətdə, evdə. İndi isə təfərrüatı ilə. Prezident İlham Əliyev Böyük Britaniya və Şimali İrlandiyanın kralı 3-cü Charles-a təbrik məktubu göndərib. Məktubda deyilir: Əlahəzrət, Böyük Britaniya və Şimali İrlandiyanın kralı kimi taxta çıxmağınız münasibətlə sizi öz adımdan və Azərbaycan xalqı adından ürəkdən təbrik edirəm. Azərbaycanla Birləşmiş Krallıq arasındakı iki tərəfli münasibətlərin hazırki səviyyəsi məmnunluq doğurur. İnanıram ki, ölkələrimizi birləşdirən ənənəvi dostluq əlaqələri müxtəlif sahələri əhatə edən qarşılıqlı faydalı əməkdaşlıq başlığımız xalqlarımızın mənafelərinə uyğun olaraq bundan sonra da inkişaf edəcək və genişlənəcək. Bir daha sizə təbriklərimi yetirir. Möhkəm can sağlığı, xoşbəxtlik, Birləşmiş Krallığın dost xalqının rifahı naminə qarşıdakı ali dövləti fəaliyyətinizdə uğurlar arzulayıram. Hörmətlə, İlham Əliyev, Azərbaycan Respublikasının prezidenti, Bakı şəhəri, 12 sentyabr 2022-ci il. Azərbaycanın bütün bölgələrinin inkişafı, vətəndaşların yaşayışının daha da yaxşılaşdırılması Prezident İlham Əliyevin sosial-iqtisadi siyasət konsepsiyasının bir təməl prinsipidir. Bütün şəhər və rayonlarımızın, qəsəbə və kəndlərimizin inkişafını daim diqqətdə saxlayan dövlət başçısı mütəmadi olaraq bölgələrimizə səfərlər eləyir, tapşırıq və tövsiyələrini verir. Görülən işləri birbaşa özü nəzarətdə saxlayır və təbii ki, dəyərləndirir. Başlıca hədəf Azərbaycanın daha da irəlilənməsi, ölkə vətəndaşlarının rifah halının yüksəldilməsidir. Əməkdaşımız Südabə Cahangirlinin bu barədə bir sujeti var. Azərbaycan bugün Qarabağ və Şərqi Zəngəzuru yenidən qurmaqla yanaşı ölkənin digər rayon və kəndlərində də köklü sosial-iqtisadi islahatlar həyata keçirir. İqtisadi səmərədən qaynaqlanan yüksək maliyyə imkanlarımız, sahib olduğumuz güclü təbii potensial respublika həyatının bütün sahələrini dinamik inkişaf etdirməyə, vətəndaşları rifahını daha da yaxşılaşdırmağa zəmin yaradır.
Bölgelerimizde mütəmadi olarak yeni program ve layihələrin uğurla icrası, yeni texnologiya ile təmin olunan müasir sosial obyektlerin, orta ve iri həcimli müəssisələrin tikilib istifadəyə verilmesi, infrastrukturun yeniden qurulması paytaxtla regionlar arasındaki fərqi de azaldır. Başlıcası, görülən bütün işler Prezident İlham Əliyevin birbaşa nəzarətindədir. Mənim bölgələrə səfərlərim müntəzəm xarakter daşıyır. Yani vəziyyətlə tanış olmaq üçün, əlavə göstərişlərin verilməsi üçün gedən işlərə bildiyiniz kimi özüm nəzarət edirəm və son illər ərzində bütün bölgələrdə quruculuq abadlıq işləri daha geniş vüsət almışdır. Beynəlxalq aləmdə həm də islahçı lider kimi qəbul edilən Prezident İlham Əliyev mütəmadi olaraq ölkədə inkişafa tərəqqi hesablanan yeni islahatlara start verir. Dövlət başçısının Azərbaycanı müasir və daha qüdrətli ölkəyə çevirmək məqsədi konkret addımlarda görülən işlərdədir. 2004-cü illə müqayisə etdikdə hal-hazırda regionlardan daxil olan vergi yığımları 23 dəfədən çox artmışdır. Bu demək ki, bütünlükdə regionlarda həm iş yerinin açılmasından bağlı, safkarlıq subyektlərinin inkişaf etdirilməsindən bağlı, regiona investisiyanın cəlb olunmasından bağlı keçən dövr ərzində kifayət qədər işlər görülmüşdür. 22-ci ilin dövlət büdcəsində bu istiqamətdə ayrı-ayrıqda dövlət investisiya qoyuluşları üçün təxminən 3,2 milyard və işğaldan azad olmuş ərazilərin bərpası üçün 2,6 milyard manatdan belə çox vəsait ayrılmışdır. Bu eyni zamanda xatırladım ki, 2021-ci ildə də oxşar rəqəmlər biraz daha az məbləğdə ayrılmışdır. 2023-cü ildə və növbəti illərdə də bu cür vəsaitin dövlət tərəfindən ayrılması planlaşdırılır. Regionların inkişafında diqqətdə saxlanılan əsas məsələlərdən biri əhalinin məşğulluğunun təminidir. Bölgələrimizdə mütəmadi olaraq açılan yeni istehsal müəssisələri, aqroparklar, yaşa obyektləri, iqtisadi gəlirlərin artırılmasına xidmət etməklə yanaşı çoxsaylı yeni iş yerləri deməkdir. Bu isə insanların yaşayışına müsbət təsir göstərən başlıca amillərdəndir. Bizim siyasətimiz Azərbaycan xalqının rifah halının yaxşılaşmasına istiqamətləndirilib. Bizim siyasətimiz ölkəmizin beynəlxalq nüfuzunu gücləndirir. Bölgələrimizdə iqtisadiyyatın ayrı-ayrı sahələrinin inkişafı dünya bazarlarına daha çox çeşiddə məhsulların çıxarılmasını təmin edir. Bu, həm də ölkədə qeyri-neft sektorunu gücləndirir. Azərbaycan növbəti illərdə elektrik enerjisinin ixracını düşünür. O cümlədən, Azad İqtisadi Zonasında Azərbaycan hökumətinin konkret olaraq attığı addımlar, Azad İqtisadi Zonasının genişləndirilməsi, ora investorların cəlbi, bu da ölkənin özəl sektor inkişafı sahəsində, daha doğrusu özəl sektor üçün şəraitin genişləndirilməsi, şəraitin artırılması ilə bağlı attığı addımlardan biridir. Nəzərə alınmalıdır ki, 2020-ci ilin dekabrından nəhəng iqtisadi, sosial layihələr azad olunan ərazilərimizdə də həyata keçirilir. Tikilən yeni beynəlxalq hava limanları, sənaye və aqroparklar, salınan ağıllı və müasir kəndlər bir daha təsdiqləyir ki, Azərbaycanda yürüdülən siyasətin önündə vətəndaş məmnunluğu dayanır. Bugün Azərbaycan həm də dünyaya yeni inkişaf modeli təqdim edir. Ölkənin artan maliyyə imkanları şəhər və rayonlarımızla yanaşı, artıq kəndlərimizin də simasını modern və ağıllı üslubda dəyişir. Bütün imkanlar var. Təbii sərvətlərimiz, coğrafi yerləşməyimiz, beynəlxalq nüfus, infrastruktur layihələri. İndi hər şey göz qabağındadır. Azərbaycan necə sürətlə inkişaf edir. Südabə Cangirli, ASTV Xəbər. Böyük qayıdışın davamı olan Ağalı kəndindən reportaj. Bu dağıntılar da, işğal da artıq tarixdir. Ayıb yəsi. Atababa yurtlarına dönən sakinlər əkin işlərinə başladı. Əsas buraxılışımızda ağalıların məişət şəraitindən xəbər tutacaqsınız. Əməkdaşımız Günel Habil qızı öz doğma yurdlarına dönən ağalıların sevincinə şərik olub və bir qədər sonra bu sujeti izləyə biləcək. Davam edirik. Ağsuda ölkədən ərzaqlıq buğda istehsalında mövcud problemlərə və qarşıda duran vəzifələrə həsr olunan işçi müşavirə keçirilib.
Nazir Əli Əsədovun sədirliyi ilə keçirilən müvafiq dövlət qurumlarının və aqrar sektorda fəaliyyət göstərən özəl şirkətlərin rəhbərlərinin iştirakı ilə işçi müşavirədə Azərbaycan Prezidentinin ərzaqlıq buğdayla özünü təmin etmə səviyyəsinin yüksəldilməsinə dair bir sıra tədbirlər haqqında 19 iyul 2022-ci il tarixli fərmanının icrası ilə bağlı məsələlər müzakirə olunub. Ərzaq təhlükəsizliyi ilə bağlı qlobal çağırışlar, Azərbaycanda ərzaqlıq buğda istehsalında mövcud problemlər, qarşıda duran vəzifələr, fərmana uyğun olaraq dövlət dəstəyi mexanizmlərinə dair fikir mübadiləsi aparılıb. Müşavirədə adiyyatı dövlət qurumlarının rəhbərlərinin çıxışları, ərzaqlıq buğda istehsalçılarının müasir suvarma sistemlərini tətbiq edən və tətbiq edilməsini planlaşdıran təsərrüfat rəhbərlərinin problemləri və təklifləri dinlənilib. Başnazir Əli Əsədov Azərbaycan Prezidentinin müvafiq fərmanının irəli gələn tapşırıqlara uyğun olaraq hökumətin ərzaqlıq buğda istehsalçılarına dəstək verəcəyini, qarşıda duran əsas vəzifələrin əkinə yararlı torpaq ehtiyatlarının genişləndirilməsi, buğda istehsalında məhsuldarlığın artırılması, ərzaqlıq buğdanın keyfiyyətinin yüksəldilməsi, müasir texnologiyaların tətbiqi və su ehtiyatlarının qənaətlə sərf edilməsi olduğunu vurğulayıb. Müşavirənin sonunda Azərbaycan Prezidentinin fərmanının icrası ilə bağlı işlərin sürətləndirilməsi üçün adiyyatı dövlət qurumlarına müvafiq tapşırıqlar verilib. Sonra ölkədə istehsal olunan toxum növlərinin sərgisi ilə tanışlıq olub. Mədinə Həmidova, Əfsanə Mehdiyeva, AzTV Xəbər. Böyük qayıdışın müjdəçisi Ağalı kəndindən də bir reportajımız var. 29 il sonra doğma yurtlarına qovuşan sakinlər qısa bir müddətdə yeni həyatlarına uyğunlaşıblar. Hazırda kənddə artıq payızlıq əkin gedir. Ağalıdayıq. Düşmənin viran qoyduğu Ağalıda. Bu dağıntılar da, işğal da artıq tarixdir. Ayıviyyəsi. 30 ilə yaxın bir dövrdə ümidimizi itirmədik. Nə vaxtsa yenidən ata-baba yurdumuza qovuşacağımıza əmin idik. Və budur. Ayıviyyəsi. Bizim kəndimizə xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Gəlmişik öz torpağımıza, öz yurdumuza. İnsanımızla birlikdə həyat gəlib 30 il əvvəl itirdiyimiz şəhərlərə, kəndlərə. Bu illərdə sadəcə xəyalını qururduq. Bugün isə müzəffər ordumuzun işğalçılardan təmizlədiyi ərazilərə böyük qayıdışını yaşayırıq. Bizim kəndin əhalisi 1506 nəfərdir. Ondan 326 nəfəri bura köçüb. 66 ailə, 326 nəfər bu kənddə hal-hazırda yaşayırlar. Dünən, axırıncı köç dünən gəlibdi, 13 ailə, 62 nəfər. İşğaldan azad olunan ərazilərə böyük qayıdışın ilk müjdəçisi Zəngilanın Ağalı kəndidir. Burada ağıllı kənd konsepsiyası əsasında ən müasir səviyyədə yaşayış kompleksi salınıb. Torpağı qorumursansa, onu əkib becərməyə dəyməz. Əkib becərmirsənsə, qorumağa dəyməz. Biz bugün torpağımızı qorumağı da, əkib becərməyi də bacarırıq. Xeyirli olsun. Amin. Elə ata-babadan da ağalı sakinləri əkinçiliklə məşğul olublar. İndi də bu ənənə davam etdirilir. İlkin mərhələdə həyatyani sahələrdə əkilməsi üçün ailələrə dövlət tərəfindən şitillər paylanılıb. Burada bizim şəhidlərin qanı tökülür. Biz bu torpağı yəhsiz boş qoyanməzdir. Bu şəhidlərin qanı bizə haram olardı ki, biz bu torpağı boş qoyaq. Onlar canlarından, qanlarından keçdi bu torpaqları aldı ki, biz gələk yaşayaq burada. Allah onların ruhunu şad eləsin. Ağalı sakinləri hazırda payızlıq əkinlə məşğuldular. Bundan ötürü kəndə 30.890 ədəd müxtəlif tərəvəz bitkilərinin şitilləri verilib. Ağalı sakinləri əkinçiliklə yanaşı baxçılıq, tütünçülük, baramaçılıq, heyvandarlıqla da məşğul olublar. Bu ənənələrdə tədricən bərpa olunacaq. Kənd camaatı üçün Bakıda, məsələn, digər rayonlarda heyvandarlıqla məşğul olanlar var. İndi onlar da müraciət ediblər ki, biz məsələn köçmək istəyirik bura. Bizim üçün nə məsələn, şərait qorulur? Dedik, hələ eyni camaatımız köçsün, işlə təmin olsun. İndi gələcək günlərdə də onlar üçün məsələn firma nəzərdə tutub da, ictimai tövlülər nəzərdə tutub ki, orada gəlsin, orada o mal heyvanlarını gətirib orada saxlasınlar. Burada məskunlaşanların sayı artdıqca kiçik təsərrüfatların yaradılması da gözlənilir. Deməli, sakinləri ilə birlikdə yeni həyat gəlir Ağalıya.
adının da mənası dərindir kəndin. Yəni, bu yerlərin ağası qayıdıb. Qayıdıb ki, torpaqlarımız yenidən işıqlansın, bizi ağ günlərə çıxarsın. Günel Habil qızı Elşad Heydarov, Cavid İsmail, ASTV Xəbər. Məktəbli formaları ilə bağlı heç bir məcburiyyət yoxdur. Belə olduğu halda, niyə hələ də forma ilə bağlı istiham yaşanır? Biz də qınaqdan məcburuq, alaqda kimlən isə geri qalmayaq, ayrın ağaraq. Düyünə düşən forma məsələsini kim həll etməlidir? Məktəblərin açılmasına 3 gün qalıb. Geyim dərdi bitmir ki, bitmir. Aidiyyatı qurumdan kameranızı yığışdırın desələr də, hörmətli valideynlər, sizin məktəbli forması ilə bağlı o narazılığınızı diqqətsiz qoymamışıq və bu məsələni yenə də araşdırmışıq. Bir qədər sonra təqdim eləyəcəyik. Sentyabrın 11-i axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Çəmbərək rayonunun Cil və Görüz rayonunun Xanazax yaşayış məntəqələri istiqamətində yerləşən mövqələrindən ordumuzun Gədəbəy rayonunun Novodnovka və Laçın rayonunun Hüsülü yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrini atıcı silahlardan atəşə tutub. Bundan əlavə, Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində olan qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən ordumuzun Kəlbəcər rayonunun Ağqaya yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələri atəşə məruz qalıb. Ordumuz bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb, məlumatı Müdafiə Nazirliyi yayıb. İşğaldan azad olunan ərazilərdə daha 69 mina aşkarlanıb. Mina Təmizləmə Agentliyinin məlumatında bu barədə qeyd olunur. Sentyabrın 5-dən 10-una dək Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilanda 49 piyada əleyhinə, 20 tank əleyhinə mina və 120 partlamamış hərbi sursat aşkarlanıb. 457 hektar ərazi təmizlənib. Davam eləyirik, hörmətli tamaşaçılar. Bir qədər sonra az təminatlı ailələr ekranlara daha da yaxınlaşdılar. Çünki tələbə kreditləri ilə bağlı yeniliklərdən sujetimiz olacaq. İndi isə davam eləyirik. Digər bir sujetlə Milli Məclisin sədri Sahibə Qafarovanın Tacikistana rəsmi səfəri artıq başa çatıb və spiker Düşənbədə bir sıra vacib görüşlər keçirib. Bugün Tacikistan-Azərbaycan əməkdaşlıq əlaqələri bir çox istiqamətlərdə inkişaf edir. Tacikistan Respublikasının prezidenti Emomali Rəhmon bu fikirdədir. Milli Məclisin sədri Sahibə Qafarova ilə görüşdə dövlət başçısı bildirdi ki, Azərbaycan və Tacik xalqları arasında dostluq, əməkdaşlıq ənənələri, siyasi dialoq, parlamentlərarası əlaqələr, iqtisadi, mədəni, humanitar əməkdaşlıq artan templə inkişaf edir. Milli Məclisin sədri Sahibə Qafarova isə vurğuladı ki, xalqlar arasında tarixən mövcud olan dostluq münasibətləri bugün hər iki ölkənin bir çox sahələrdə uğurlu əməkdaşlığı üçün geniş baza yaradır. Ulandar Heydər rayon vaxtında Azərbaycan-Tacikistan münasibətləri yüksək səviyyə qalıb. Bu siyasi kursu uğurla bugün Prezidentimiz Cənab İlham Əliyev aparır. Eyni zamanda parlamentarası əlaqələr də güclüdür. Tərəflər bir-birlə sıx əlaqə saxlamağa, deputat qruplarının səfərlərini təşkil etməyə, qanunvericilik təcrübəsini öyrənməyə dair bir daha razılığa gəldilər. Sahibə Qafarova səfər çərçivəsində həmçinin Tacikistan Ali Məclisi Milli Məclisinin sədri Rüstəm Emomali ilə də görüşüb. Əvvəlcə tərəflər arasında təkbətək görüş keçirilib. Görüşdə iki ölkə arasında münasibətlərin inkişafı, parlamentlərarası əməkdaşlığın gücləndirilməsi ilə bağlı müzakirələr aparılıb. Sonra görüş nümayəndə heyətlərinin iştirakı ilə davam edib. Tacikistan Respublikası Ali Məclisi Milli Məclisinin sədri Rüstəm Emomali ölkəsinin Azərbaycanla münasibətlərə böyük önəm verdiyini diqqətə çatdırıb. Bu il Azərbaycanla Tacikistan arasında diplomatik münasibətlərin qurulmasının 30-cu il dönümünün tamam olduğunu vurğulayan Sahibə Qafarova, bu illər ərzində ölkələrimiz arasında siyasi, iqtisadi, mədəni, humanitar sahələrdə əlaqələrin uğurla inkişaf etdiyini söyləyib. Sədaqət Süleyman, Məmməd Vəliyev, ASTV Xəbər, Düşənbə, Tacikistan. Gəncə Avropa Yenidən Qurma və İnkişaf Bankının Yaşıl Şəhər proqramına qoşulacaq. Şəhərdə infrastruktur bu layihəyə əsasən yenidən qurulacaq. Bununla yanaşı qurum ölkəmizdə başqa layihələrdə həyata keçirəcək. Ətraflı növbəti sujetdə.
Regionların sosial-iqtisadi inkişafı Azərbaycan hökumətinin əsas hədəflərindəndir. Bu istiqamətdə mühüm layihələr həyata keçirilir. Belə layihələrdən biri də Avropa Yenidən Qurma və İnkişaf Bankının dəstəyi ilə Gəncə şəhərini əhatə edəcək. Şəhərdə tullantıların idarə edilməsi və küçələrin işıqlandırılması Yaşıl Şəhər proqramı əsasında aparılacaq. Proqramın icrası dünyada ətraf mühitin qorunması məsələsinin aktual olduğu bir dövrdə xüsusi əhəmiyyət kəsb edir. Avropa Yenidən Qurma və İnkişaf Bankı Azərbaycan hökuməti ilə indiyədək bir çox layihələrdə birgə işləyib. Yaşıl Şəhər proqramı da uğurlu layihələrdən biri hesab olunur. Bu layihə çərçivəsində əvvəlcə Gəncə şəhəri Yaşıl Şəhər konsepsiyasına uyğunlaşdırılacaq. Layihənin icrası tərəfdaşlığın inkişafı üçün yeni imkanlar açacaq. Layihənin icrasını rəsmiləşdirmək məqsədi ilə grant, kredit və layihə sazişlərinin imzalanma mərasimi keçirildi. Azərbaycan Avropa İttifaqının güclü tərəfdaşlarındandır. Sevindirici haldır ki, ölkənizdə yaşıl və ağıllı şəhər konsepsiyalarından istifadəyə başlanılıb. Biz də Gəncədə bu konsepsiyanın inkişaf etdirilməsinə dəstək göstərəcəyik. Tədbirdə həmçinin Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyəti və Avropa Yenidən Qurma və İnkişaf Bankı arasında mandat məktubu imzalandı. Sənəddə Xəzər Dəniz Gəmiçiliyinin donanmasının yenilənməsi, layihələrinin maliyyəşdirilməsinə dövlət zəmanəti olmadan iri həcmli kreditin ayrılması nəzərdə tutulur. Tədbirdə Azərbaycanın bankla əməkdaşlığı çərçivəsində həyata keçiriləcək ilk layihə IT Hub barədə də məlumat verildi. Bildirildi ki, layihə çərçivəsində görüləcək işlər müasir bilik və bacarıqlara malik kadr potensialının gücləndirilməsinə, regionların inklüziv inkişafına dəstək verəcək. Sabir Bilalov, Vüqar Həsənov, Vüqar Quliyev, ASTV Xəbər. Dövlət Sosial Müdafiə Fondu ilə Türkiyə və Azərbaycan İş Adamları və Sənayeçilər İctimai Birliyi Qardaş Ailə layihəsinə başlayıb. Layihə 44 günlük vətən müharibəsində şəhid olan qəhrəmanlara həsr olunub. Tarixi zəfərlə başa çatan vətən müharibəsindən sonraki dövrdə Prezident İlham Əliyevin tapşırığı ilə şəhid ailələr və müharibə iştirakçıları ilə bağlı geniş miqyaslı sosial dəstək tədbirləri həyata keçirilir. İcrasına başlanan Qardaş Ailə layihəsinin də əsas məqsədi şəhid ailələrinə sosial, maddi və mənəvi dəstək göstərməkdir. Silsilə xarakterli bir layihədir. Səfər müddətində, 4 gün müddətində ailənin müxtəlif görüşlər keçirəcəyi qeyd etmək istərdik. Bu görüşlər çərçivəsində aidiyyatı üzrə sosial sahə ilə məşğul olan şəxslərlə görüşlər də nəzərdə tutulub. Proqram çərçivəsində Azərbaycanda fəaliyyət göstərən türk iş adamları Dövlət Sosial Müdafiə Fondu ilə birgə 44 şəhidin ailəsi ilə görüş keçirəcək. İlk olaraq Murovdağ istiqamətinə gedən döyüşlər zamanı şəhid olan mayor İlkin Əhədzadənin ailəsi ilə görüş olub. Dövlət qurumlarının bizə çox böyük qayğısı olmuşdur. Hər birinə çox böyük təşəkkürümüz var. Sağ olsunlar ki, bizə bu qayğını göstərirlər. Şəhidlərimizin ailə üzvləri, qazilər daim diqqət mərkəzində saxlanılır. Dövlət proqramları çərçivəsində istər 1-ci Qarabağ müharibəsi, istərsə də 44 günlük vətən müharibəsi şəhidlərinin ailə üzvləri, qazilərə bir dəfəlik ödəmələr verilir, mənzillə və avtomobillə təminat proqramları həyata keçirilir. Ümumilikdə şəhid ailəsi üzvləri və müharibə veteranlarından ibarət 101 min şəxsə 113 min sosial ödəniş edilib. Füzuli, Qaraxanbəli, Alxanlı istiqamətində döyüşmüşəm. Sentyabr ayında yaralandım, baş nahiyəmdən yaralandım bu hissədən. 4 cm-cm defekt var, kəllə sümüyü. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi tərəfindən mənzillə təmin olunum tez bir zamanda. Göründüyü kimi hal-hazırda həmin mənzildə yaşayıram. Post-müharibə dövründə mənzillə təminat proqramı 5 dəfə genişlənib. 3800 mənzil şəhid ailələrinə, qazilərə və həssas təbəqədən olan digər şəxslərə, 264 avtomobil isə müharibəlilərinə verilib. Ümumilikdə ötən dövrdə 12500-dən çox şəhid ailəsi və müharibə əlli mənzil və ya fərdi evlə 7450 müharibəlili avtomobillə təmin edilib. Növbəyə də tez durmuşdum. Həm də mən onlardan xahiş elədim ki, mənim ondan naibdən sonra bir evladım var, 10 yaşında, eşitmə danışma qüsurludur və mən kirayədə qalıram. Mümkünsə mənim evimi gecikdirməyin. Əhsən və gecikdirmədilər də. Allah razı olsun. Şəhid ailələrindən 11 min nəfərə 34 min sosial psixoloji dəstək və reabilitasiya xidməti göstərilib. 13 mindən çox şəhid ailəsi və müharibə veteranı aktiv məşğulluq proqramlarına, o cümlədən 8 minədək şəxs özünə məşğulluq proqramına cəlb olunub. Bütün bunlar göstərilən sosial dəstəyin bariz nümunəsidir. Elmin İbadov, Qəhrəman Məmmədov, Orxan Şirinov, ASTV Xəbər.
6815 nəfər təhsil tələbə kreditindən faydalana biləcək. Birinci kurs tələbələrinin ilk semestrdə standart təhsil tələbə krediti almaları üçün yeni bal həddi müəyyən edilib. Bəs maraqlıdır, kimlər hansı şərtlərlə kredit ala bilər? Təfərrüatları ATV Xəbərdə. Hörmətli tamaşaçılar, indi biz Türkiyəyə bağlanacağıq. Deməli, Türkiyə ilə Yunanistan arasında gərginlik getdikcə artır. Qardaş ölkənin Xarici İşlər Naziri növbəti dəfə Yunanistana xəbərdarlıq edib. Mövzunun bizimlə Ankaradan birbaşa bağlantı olan xüsusi müxbirimiz Yalçın Tahiroğlu şərh eləyəcək. Hər vaxtınız xeyir olsun Yalçın. Eşidirik sizin. Efirdəsiniz. Buyurun. Hər vaxtınız xeyir Samirə, sizi və hörmətli tamaşaçılarımızı Ankara'dan salamlayırıq. Bəli, may ayında Yunanistan Başnazirinin Amerika Birleşmiş Ştatlarına səfəri və ABŞ Kongresinin Nümayəndələr Palatasında Türkiyə əleyhinə səsləndirdiyi bəyanatlarla başlayan gərginlik son günlərin hadisəsi ilə demək olar ki, pik həddə çatıb Türkiyə siyasətinin, dövlətinin, ictimaiyyətinin diqqət mərkəzində Yunanistanla münasibətlərin gərginləşməsi hal-hazırda bir nömrəli məsələdir. Son günlər, avqust ayının sonlarında Türkiyə məxsus F-16 təyyarələrinə Egey dəniz üzərində uçarkən Yunanistan tərəfindən həmin təyyarələrin radar sisteminin bloklanması ilə gərginlik artmağa başlamışdı. Bir neçə dəfə bu hal müşahidə edilmişdi. Ötən şənbə günü isə yenə Egey dənizində Türk bayrağı altında üzən Roro gəmisinə Yunan sahil güvənlik katerləri tərəfindən ateş açılması isə gərginliyi son həddə çatdırdı. Türkiyə artıq bəyanatlar səsləndirir, bunun cavabsız qalmayacağını, məsələnin araşdırıldığını bildirir, sərt reaksiya verir bu məsələyə. Son günlər Prezident Rəcəb Tayyib Ərdoğan dəfələrlə çıxışlarında Yunanistana xəbərdarlıq edib, Yunanistanı tarixi unutmamağı, İzmiri unutmamağı, yüz il əvvəl necə Türk ordusunun işğalçı qüvvələri Egey dənizinə qədər qovduğunu unutmamağa çağırır. Bugün isə Xarici İşlər Naziri Mevlüt Çavuşoğlu bir konferansda çıxış edərkən yenə Yunanistana xəbərdarlıq etdi. Bildirdi ki, Yunanistan havadarlarının, başqa qüvvələrin, ölkələrin dəstəyinə güvənərək, arxalanaraq maceraya atılmamalıdır. Əks təqdirdə Yunanistan bunun nəticələrini qəbul etməli olacaq, ağır nəticələrini qəbul etməli olacaq. Türkiyənin əsas argumentlərindən biri odur ki, Yunanistanın Türkiyə sərhədinə yaxın, Türkiyənin əsas ərazisinə yaxınlıqda yerləşən adaları Lozan anlaşması ilə Yunanistana verilmiş adalar silahlandırılmamalıdır. Ancaq son günlər, son aylar Yunanistan bunun tam əksini edir. Həmin adalar silahlandırılır. Türkiyə artıq öz addımlarını, buna qarşı atacağı addımları ölçüb, biçib. Yaxın günlərdə Türkiyənin Milli Təhlükəsizlik Şurasının da toplantısı bu gündəliklə toplana bilər və əsas hal-hazırda atıla biləcək addımlardan biri Yunanistanın beynəlxalq hüququ pozması ilə bağlı məsələləri beynəlxalq təşkilatların gündəliyinə, beynəlxalq arenaya çıxarılmasıdır ki, yaxın günlərdə Prezident Ərdoğanın New York'a, BMT'nin sesiyasında iştirak etmək üçün New York'a səfəri planlaşdırılır və həmin səfər zamanı gözlənir ki, Türkiyə öz iddialarını, öz tezislərini beynəlxalq ictimaiyyətin diqqətinə çatdıracaq. Samirə, hələlik bizdən bu qədər, söz yenidən sizlədir. Təşəkkür edirik sizə ətraflı məlumat üçün. Davam edirik. Ukraynada vəziyyət necədir? Müharibə davam edir təbii ki və Ukrayna tərəfinin son məlumatına görə Xersonda 5 yaşayış məntəqəsində nəzarət bərpa olunub. Luqanskda isə Rusiyalı hərbiçilərin dislokasiya yerlərini tərk etdikləri açıqlanıb. Ukrayna Silahlı Qüvvələrinin ölkənin cənubundakı əks hücum əməliyyatı nəticəsində Xerson vilayətinin azı 5 yaşayış məntəqəsi azad edilib. Biz müxtəlif ərazilərdə 4 kilometrdən bir neçə 10 kilometrə qədər irəliləmişik. Təxminən 500 kvadrat kilometr ərazi azad edilib deyə Cənub Komandanlığının keçirdiyi brifingdə bildirilib. Məlumata görə Rusiya hərbiçilərindən geri alınan yaşayış məntəqələri Fısakapoli, Novovazinsenskay, Belogorka, Sxoy-Stavik və Miralyubovkadır. 2 həftə ərzində cənubda Rusiyanın 1800 nəfərdən ibarət canlı heyətinin və 500 ədəddən çox texnikasının məhv edildiyi bildirilir.
Ukrayna silahlı qüvvələri ölkənin şərqində də əks hücum əməliyyatlarını davam edir. Rusiyalı hərbiçilərin Lugansk vilayətində dislokasiya yerlərini tələsik tərk edərək regionun içərilərinə doğru və ya Rusiya ərazisinə keçdiyi ilə bağlı məlumat yayılıb. Vilayət hərbi administrasiyasının rəhbəri Sergey Qayday bildirib ki, Rusiyalı hərbiçilər ailələri ilə birlikdə Svatva şəhərini tərk ediblər. Onların bir qismi Rusiya ərazisinə keçib. Qayday təxliyənin mütəşəkkil qaydada aparılmadığını qeyd edib. O, təcili təxliyəni Ukrayna silahlı qüvvələrinin əks hücum əməliyyatları ilə əlaqələndirib. Yer gəlmişkən, Rusiya Federal Təhlükəsizlik Xidmətinin yaydığı məlumata görə, ötən sutka Donetsk və Luganskın 17 mindən çox sakini sərhəddə keçib. Keçən həftənin əvvəlindən 116 min nəfər Rusiya ərazisinə daxil olub. Bu arada Almaniyanın müdafiə naziri Kristina Lambrecht Ukraynanın döyüş tankları ilə bağlı tələblərini yenidən rədd edib. Heç bir ölkə qərb istehsalı olan piyada döyüş maşınları və ya əsas döyüş tanklarını tədarük etməyib. Biz Almaniyanın bir tərəfli qaydada belə bir addım atmayacağına dair tərəfdaşlarımızla razılaşdıq, deyə nazir bildirib. Xatırladaq ki, ötən həftə Almaniyanın Die Welt nəşri Kiyevin Berlindən 100 ədəd Leopard 2 tankı və onlar üçün ehtiyat hissələri istədiyini yazmışdı. Fərda Abbasova, Xavər Əliyeva, Əfsanə Mehdiyeva, AzTV Xəbər. Bu il Gürcüstanda yaşayan milli azıqlar arasında ən çox azərbaycanlılar ali təhsil ocaqlarına qəbul olublar və elə sıradakı video materialımız da qonşu ölkədə soydaşlarımızın təhsil sahəsində əldə etdiyi uğurlardan bəhs edir. Ətraflı Gürcüstan təmsilçimiz Şah İsmail Şəmmədoğlunun hazırladığı reportajdan. Bu il Gürcüstanda 865 soydaşımız tələbə adını qazanıb. Azərbaycanlı tələbələrin qəbul olduğu ali məktəblərin ilk üçlüyünə Gürcüstan Texniki Universiteti, Tbilisi Dövlət Universiteti və Dövlət Pedagoji Universiteti daxildir. İvan Əcaxşil adın Dövlət Universitetinə qəbul oldum. Çox xoşbəxtəm. Ən sevdiyim universitet idi Gürcüstanda. Son illər tibb ixtisasına maraq artıb. Mən Borçalı bölgəsində əsasən çox görmüşəm ki, bizim azərbaycanlı soydaşlarımız xəstəxanalarda çətinlik çəkirlər. Hətta bir dəfəsində bir qadın mənə üz tutmuşdu ki, dili başa düşmürəm, mənə köməkçi ilə. Elə o vaxtdan özümə dedim ki, mən bu işin sahibi olmalıyam, mən bunu bacarmalıyam, həkim olmalıyam. Uşaqlıq xəyalım idi tibb oxumaq. Və xəyalıma qovuşmağa bir addım daha attım. Bu çox sevindirici haldır. Tələbə adı almaq məni çox sevindirir. Gürcüstanda 2010-2011-ci tədris ilindən tətbiqinə başlanılmış 1+4 proqramına əsasən milli azıqlardan olan abituriyentlər doğma dillərində ümumi biliklər üzrə imtihan verərək ali məktəbin intensiv gürcü dili kursuna daxil olurlar. Bir illik kursu uğurla başa vuran tələbələr sonra bakalavr pilləsi üzrə təhsillərini davam etdirirlər. Əvvəllər gənclərimiz daha çox başqa ölkələrə üz tuturdular gürcü dilini bilmədikləri ucubatından. Ancaq hal-hazırda hər il Gürcüstanın ali təhsil müəssisələrində təhsil alan gənclərimizin sayı ilbəil artmaqdadır. Bununla yanaşı, eyni zamanda daha sevindirici bir xəbər budur ki, ali təhsil müəssisələrinə qəbul olan gənclərimiz dövlət qəbul imtihanlarında, universiteti qəbul imtihanlarında da yüksək nəticələr əldə ediblər. 1+4 proqramı ilə Gürcüstanın ali məktəblərinin hazırlıq kurslarına qəbul olan azərbaycanlı tələbələrin 83-ü dövlət hesabına pulsuz təhsil alacaq. Şah İsmail Şəmmədoğlu, Ceyhun Vaqifoğlu, Azərbaycan Televiziyasının Gürcüstan Bürosu, Tbilisi. ...6815 nəfər təhsil tələbə kreditindən faydalana biləcək. Birinci kurs tələbələrinin ilk semestrdə standart təhsil tələbə krediti almaları üçün yeni bal həddi müəyyən edilib. Bəs maraqlıdır, kimlər hansı şərtlərlə kredit ala bilər? Təfərrüatları AzTV Xəbərdə. Yeni tədris ilinin başlamasına çox az vaxt qalıb və buna baxmayaraq hələ də övladlarına məktəbli forması almayan və yaxud da ki, ala bilməyən valideynlərin nigarançılığı davam edir. Və biz məsələnin aktuallığını nəzərə alaraq mövzuya yenidən qayıtmalı olduq. İzləyək. Həll olduğu kimi bu tədris ilə rəfəsində də vahid məktəbli forması ilə bağlı problem yaranıb. Thank you.
Görüntülər ürək açan olmasa da Bakı tikiş evinin qarşısında hər gün bu izdiham yaşanır. Məktəblərin açılmasına çox az, cəmi 3 gün qalıb. Valideynlər isə məktəbli formalarının tapılmamasından, tapılanda da ölçüsündən və qiymətlərindən narazıdırlar. 2-3 dəfə gəldim, getdim, yoxdur. Deyirlər 9-da gəl. 9-da gəlirsən, yoxdur. Gəlirik, əsəb yaşayırıq. Hirsimdən əsirəm, lazımdır bizə, yox. Kimə yaxınlaşıram, qışqırır. Kimə yaxınlaşıram, qışqırır. Nə satıcı bilinir, nə yiyəsi bilinir. Hər öz kefindədir burada. Belə olmasa xüsusi, daha biraz nəzərə alsın. Maraqlandıq ki, bəs niyə hər kəs eyni ünvana üst tutur? Valideynlər bunu başqa mağazalarda, tikiş evlərində formaların baha satılması ilə əlaqələndirdilər. Uşağım inansız neçə gündür, gətirirəm 2 gündür bura, əzilir, nə gündür ağlayır, özüm stres yaşayıram. Başqa yerlərdə də satırlar, almamağınızın səbəbi nədir? Bahadır, çox bahadır, 30 manata, 35 manata, burada 14 manatdırsa köynək, orada bahadır. 2 uşaqdır, bir oğlan, bir qızdır. Qızın bir dənə yufqasını tapmışıq. Saat 10-a işləmişdən buradayıq. Məcburuq da, almasaq. Deyir ki, valideyn uşağına paltar almır. Deyirsən, tapa əmirik, deyirlər, bahanə eləyir. Hər yanda var, istəsə alaq. Biz də qınaqdan məcburuq alaq da, kimlən isə geri qalmayaq. Ayrı naraq. Ümumi bir problemli məcburuq çəkək, qolumuz olsa da, olmasa da. Biraz ver, tapa bilirsiniz övlad? Yox, tapa əmirik. Biz də dənə yufqa qıza tapmışıq. O da balaca razmir məcburiyyətdən götürmək istəyirik ki, sonumuza MTV gelsin. 32-34 dolar əyinlə məcbur 32-ni götürürük, amma biz də yufqa tapmışıq. Nə oğlana kofta tapmamışıq, nə şalva. Tikiş evindən isə bildirildi ki, mövcud problem yeni məktəbli formalarının gec təsdiqlənməsindən qaynaqlanır. Çox gec, yəni hardasa mart ayının axırı aprel ayında yeni formalar təsdiqləndi və bu təsdiqləndikdən sonra da artıq 2-3 ay içində yəni, texniki olaraq mümkün deyil ki, bütün Bakı şəhəri üzrə bütün şagirdlər bu məktəb formasından təmin olunsun. Bu bir müqavilə əsasında olan bir iş deyil. Bakı tikiş evi özəl şirkət olaraq bazara çıxıb və öz formalarını satır. Yəni, burada çatışmamazlığın olmağını biz məsuliyyət başlıca olaraq daşımırıq. Yəni, burada heç bir məsuliyyətimiz yoxdur. Valideynlər gəlir, bəli, ölçü də tapa bilmir, bu da düzdür. Bunlar hamısı texniki problemlərdir və ola bilər. Məsələ ilə bağlı üst tutuq Elm və Təhsil Nazirliyinə və çox maraqlı cavab aldıq. 2022-2023-cü tədris ilində məktəbli formalarının tətbiqi ilə bağlı məcburiyyətmə yoxdur. Yəni, bununla bağlı hər hansı məcburiyyət yoxdur. Elm və Təhsil Nazirliyi məktəb direktorlarına belə bir tapşırıq veribdir ki, bununla bağlı hər hansı bir məcburiyyətmə olmasın. Yəni, bizim məktəblərimiz, şagirdlərimiz həm də ötən ildə olan məktəbli formalarından da istifadə edə bilərlər. Yəni, bu ilki məktəbli formalarının yeni formalar, yəni yeni tədris il üçün olacaq formaların tətbiq etməsindən bağlı hər hansı bir məcburiyyətmə olmamalıdır. Nazirliyin sektoru müdürü valideynlərə öz övladlarını məktəbə ötən ilki formalarla göndərməyi məsləhət görür. Bundan sonra isə iş düşür hörmətli valideynlərə. Çünki indiki zamanənin uşaqlarına azı 1-2 bədən ölçüsü kiçik formaları geydirib məktəbə yola salmaq doğrudan da hünər tələb edir axı. Ayşən Cümşudova, Zehraç Azadoğlu, ASTV Xəbər. Belə 2021-2022-ci tədris ili üzrə 6815 nəfərə təhsil tələbə krediti ayrılıb. Yeni təhsil ili üzrə isə 3500-dən çox müraciət daxil olub. Müraciət formasında da dəyişikliklər tətbiq edilib. Təfərrüatlarını indi əməkdaşımız Rauf Məmmədovun süjetindən biləcəyik. Təhsil kreditləri, təhsil haqqını və təhsillə əlaqədar xərclərin tam ödənilməsi, yaşayış yerinin kirayəsi, yemək, tədris materialları, nəqliyyat xərcləri və s. üçün verilir. Sosial və standart kreditlərə bölünür. Sosial təhsil tələbə kreditindən yalnız həssas təbəqəyə aid ailələrin üzvü olan tələbələr istifadə edə bilirlər. Sosial kredit almağa hüququ olmayan tələbələr standart kreditdən yararlanır. Birinci kurs tələbələrinin ilk semestrdə standart təhsil tələbə krediti almaları üçün yeni bal həddi müəyyən edilib. Belə ki, ötən il 300 bal nəzərdə tutulmuşdursa, bu ildən həmin kredit üçün bal 250-yə qədər azaldılıb. Bu, yalnız birinci kursun ilk semestr üçün keçərlidir. Növbəti semestrdən isə artıq qəbul göstəricisi deyil, ümumi orta müvəffəqiyyət göstəricisi nəzərə alınacaq.
Bu kredi için girov veya zaminlik talep edilmir. Ecnebi talebelere şamil olunmur. Məbləğ her tedris ili üzrə bank tarafından birbaşa Ali Təhsil Müəssisəsinə ödənilir. Təhsil tələbə kreditlərinə müraciət formasına da dəyişikliklər tətbiq edilib. Təhsil tələbə kreditlərinə müraciət usulu üçün, müraciət üçün lazım olan əsas sənəd notarial qaydada təsdiq olunmuş ərizədir. Əvvəlki dövrdə bu ərizəni almaq üçün tələbə müraciət edirdi notarius xidmətinə. Son dövrlərdə aparılmış yeniliklərdən biri də olmuşdur ki, artıq mobil notariat platforması üzərindən tələbələr həmin ərizəni heç yerə getmədən əldə edib və müraciət edə bilirlər. 2021-2022-ci tədris ili üzrə 6815 nəfərə təhsil tələbə krediti ayrılıb. Bunlardan 2482 sosial, 4333 standart kreditlərin payına düşüb. Hətta bir ailədən ata və iki övladına təhsil krediti verilib. Həmçinin 270 ailənin iki üzvü kredit alıb. Yeni təhsil ilinin statistikası isə belədir. 3500-dən çox müraciət artıq portala daxil olub, 1000-dən çox rəsmiləşmə aparılıb. Ümumi desək, kredit təhsil tələbə kredit fondu fəaliyyətə başladığı gündən bugünə hardasa 8000-ə yaxın tələbənin tələbə kreditlə təmin olunmuşdur. Müraciətlərin 7962-si yekunlaşdırılıb, 2635-i isə natamam hesab olunub. Bu müddətdə kreditlər üçün ümumilikdə 5.991.947 manat vəsait xərclənib. Rauf Məmmədov, Sehra Cazıdoğlu, Nuran Ələkbərli, AzTV Xəbər. Koronavirusla bağlı rəqəmlərə nəzər yetirəcəyi, Azərbaycanda daha 76 nəfər koronavirusa yoluxub, 80 nəfər sağalıb, 3 nəfər vəfat edib. Hazırki dövrə qədər ölkəmizdə 817.938 nəfər koronavirusa yoluxub, 805.709 nəfər sağalıb, 9.857 nəfər vəfat edib. Aktiv xəstə sayı 2372-dir, son sutkada 1916, ümumilikdə 7.195.841 test aparılıb. Məlumatı Nazirlər Kabineti yanında operativ qərargah. Yusuf Vəzir Çəməzəmli, görkəmli dövlət xadimi, istedadlı nasir. Milli ədəbiyyatımızda tarixi roman janrının ən parlaq nümayəndələrindən biri qələmə aldığı əsərlərlə dünya ədəbiyyatını zənginləşdirən söz ustadının bugün anadan olmasından 135 il ötür. Böyük ədibin varisləri Azərbaycan Televiziyasının çəkiliş qrupu ilə birlikdə babalarının göz açdığı Şuşaya yollanıblar. Daha ətraflı əməkdaşımız Ülviyə Heydərovanın hazırladığı reportajda. Yusif Vəzir Çəmənzəminli əsərləri ilə sanki zamanı qabağlayırdı. O, Qarabağın doğma yurdu Şuşasının qan içində iki od arasında çırpınacağını hələ ötən əsrin 30-cu illərində hiss edərək qələmə almışdı. Yazıçının Qarabağın tarixini həsr etdiyi iki od arasında romanındakı yerlər daha indi iki od arasında çırpınmır. Bugün əzəli və əbədi Qarabağımıza müzəffər ordumuzun qanı ilə açdığı zəfər yolunda elə görkəmli yazıçının nəvələri də gedirlər. Dağ başında yazı yayı yaşıllığa, payızı qışı, qara dumana bürünmüş bir şəhər təsəvvür ediniz. Bu, mənim şəhərimdir. Bu şəhərin hər nöqtəsi tarix söyləyir. Mən bu möcüzəli şəhərdə dünyaya gəldim. Yusif Vəzir Çəmənzəminli həyatımın 20-li adlı günləliyində doğulduğu Şuşanı məhz bu cür təsvir edirdi. Qarabağ, onun ürəyi Şuşa, Yusif Vəzir Çəmənzəminli üçün sadəcə doğulduğu şəhər, ata-baba ocağı deyildi. O, cəmi 20 il Şuşada yaşasa da, başı dumanlı şəhər ömür boyu böyük ədəbin ürək sözü, təsəllisi idi. Qürbətdə daim xatırladığı, sürgündə unuda bilmədiyi yurd idi. Ədəbin nəvələri Şuşada ilk olaraq babalarının bir vaxtlar yaşadığı evi görmək istədilər. Düşmənin daşı da Şuşaya qoymadığı Şuşada Yusif Vəzirin böyüdüyü evi tapmaq heç də asan deyildi. Yazıçı, həyatımın 20-li adlı gündəliyində yaşadığı evinin Çuxur məhəllədə, Mirdinli və Quyluq məhəllələrinin ayrıcında yerləşdiyini yazırdı. Axtarışlardan sonra Yusif Vəzirin evinin təxminən harada yerləşdiyini müəyyən etdik. Mənə elə gəlir ki, buradır. Düzdür, burada biz uşaqlıqda olmuşduq. Yaxşı yadımdadır ki, aşağı Gövhər Ağa meçidindən bir balaca aşağıda idi Yusif Vəzirin evi. Hal-hazırda biz bura dönmüşük. Bizim möhtərəm cənab prezident demişkən əbədi dönmüşük. İnşallah təbii ki qürur hissi keçirirəm. Həqiqətən qürur hissi keçirirəm ki biz yenidən Şuşadayıq. Babamın Yusif Vəzir Çəmənzəminlinin doğulduğu həyətdə, evdə
bu əbslər olsun ki, dağıntılara ev demək olarsa. Neyneyik ki, belə olub, belə qalıb. Atamız bizi hər il baba ocağına olan kimi Şuşaya gətirirdi, bizi gəzdirirdi. Yəni biz bu Şuşada hər yay buranın havasından udub, suyundan içib müsbət enerji toplayıb, yəni baba ocağının müsbət enerjisini toplayıb Bakımıza dönürdük. Yusif Vəzirin boya başa çatdığı evdən ayrılıb, onun təhsil aldığı Şuşa Reali Məktəbinə yollandı. Amma əvvəlcə Qızlar Bulağından, yəni Xurşudbandın atavanın bizə yadigar qoyduğu Xan Qızı Bulağından su içdik. Düşmənin viran qoyduğu bu tarixi tikili bir vaxtlar Şuşa Reali Məktəbinin binası olub. Şuşa Reali Məktəbi, bu məktəbin tələbələri, müəllimləri Yusif Vəzir Çəmənzəminlinin dünya görüşünün formalaşmasında, sözə bağlamasında müstəsna rol oynayıb. Yaşçının nəvələri söyləyirlər ki, Yusif Vəzirin məhz Şuşa Reali Məktəbində təhsil almasında ən böyük səbəbkarlardan biri də ədibin böyük qardaşı Əbülhəsən Vəzirov olub. Onun ilk müəllimi deməzdim, amma bir örnək kimi də onun erkən yaşında vəfat edən qardaşı olub. Hansının ki, ondan sonra zəngin bir kitabxanası qalıb Çəmənzəminliyə və o paralel olaraq, burada təhsil alaraq, onun kitabxanası ilə də tanış olaraq bir püxtələşmiş bir şəxsiyyətə çevrilib. 18-ci əsr Qarabağ hökmdarı İbrahim Xəlil xanın nüfuzlu vəzirlərindən biri, İran hökmdarı Ağa Məhəmməd Şah Qacarın qətlə getirdiyi Mirzə Əli Məhəmməd Ağanın nəslinə olan Yusif Vəzir Qarabağ xanlığının qan yaddaşına biganə qala bilməzdi. Qarabağ xanlığının timsalında Azərbaycanı bütöv azad görmək istəyini sözə çevirmək yazıçının əsas amalı idi. Yusif Vəzir 1937-ci ildə iki oda arasında tarix romanı yazmaqla təkcə Molla Pənah Vaqifin ağrılarını, duyularını sözə gətirməyib. Yazıçı ən əsası Qarabağ xanlığının tarixini, iki od arasında çırpınan əzəli və əbədi torpağımızı sözə gətirib. Leyla Vəzirova söyləyir ki, görkəmli ədib iki od arasında tarix romanını 1937-ci ildə tamamlasa da həmin dövrdə işıq üzü görə bilməzdi. Repressiyalar hamısı bitəndən sonra, ümumiyyətlə həmin bu qırmızı terror bitəndən sonra 1964-cü ildə həmin bu əsər işıq üzü görüb Qan İçi adı altında. Adından da bilinir ki, iki od arasında bu siyasi bir kanon daşıdığına görə bunun adını Azərbaycan tənqidçiləri adını dəyişərək ki, bir məqsədlə ki, o işıq üzü görməsi üçün bunun adını dəyişib qan içində eləyiblər ki, bu oxunanda ona başqa bir siyasi rəng verilməsin. 135 illiyini qeyd elədiyimiz Yusif Vəzir Çəmənzəminli yazırdı ki, ən yüksək sənət mənəviyyat kanallarında yaranır. Şuşada doğulan, Kiyevdə ali təhsil alan, Azərbaycan Xalq Cümhuriyyətinin Osmanlı Türkiyəsində ilk səfiri olan, yazılarına və xarici ölkələrdə yaşadığına görə Stalin repressiyasına məruz qalan, 55 yaşında Nijni Novqorod vilayətinin Suxa-Bezvoznaya stansiyasındakı həbs düşərgəsində acılıqdan vəfat edən Yusif Vəzirin əsərləri günü bugündə yalnız Azərbaycan deyil, dünya ədəbiyyatının səmasında görünür. Şuşa icra hakimiyyəti qarşısında tarixi əfslər olsun ki, acı olan 3 heykəli gördük. Mənim fikrimcə elə heykəllərin sırasını artırmaq lazımdır. Arzudur bu sadəcə. Biz istəyərdik ki, Yusif Vəzirin evi bərpa olunsun, muzey qismində və hər bir Şuşanı gəlib ziyarət edən adam gəlib onun həmin o ocağında həm biraz isinsin, həm onun işığından, həmin o evin işığından biraz zövq alsın. Yusif Vəzir Çəmənzəminlinin ruhuna ehtiramla Ülviyə Heydərova, İlçin Tağıyev, Mirtahir Hüseyni, ASTV Xəbər. Bu saata bu qədər hörmətli dəyərli izləyicilərimiz və xəbərlərdən dərhal sonra həmkarım Elnar Məmmədlinin təqdimatında əsas məsələ verilişini izləyə biləcəksiniz. Görüşürüz.